Bir de salamlı eləmamızı başlayırıq. Biz Fuad müəllimlə bu günləri ofisdə qalmışıq sizlərə görə ki, biz bu zonda iştirak edək və sizin suallarınızı cavablandıraq. Fuad müəllimi gələdə təqdim edeyim. 10 il dəri zöhrəbi də işləyib. Çox güclü bilənlərdən biridir. Koşun dispanserdə işləyib. Mənə də yəqin ki, tanıyırsınız da. Yuqar müəllim, profesional kampaniya və sağlamlıq üzrə mütəxəssis. Bugünkü temamız olacaq bizim kişi sağlamlığına aid. Burada kişilərdir, narahat olmayın, çəkinməyin. Özümüzdən başqa bu videoda heç kəs görməyəcək. Kimin nə sualı, nə sözü varsa mütləq müraciət eləsin. Hə, Fuad müəllim, nə deyirsiniz? Başlayaq. Başlayaq. Demək, inşallah bugünkü söhbətimiz, mövzumuz kişi sağlamlığı və kişi prostat vəzindən bağlı, belə deyək. Biz bilirik ki, kişinin sağlam, yəni kişi xeylağının, hətta həkimlər deyirlər ki, prostat vəzi kişinin ikinci ürəyidir. Və yəni cinsi fəaliyyət çox böyük bir hissəsi prostat vəzindən asılıdır. Prostat vəzinin vəziyyətindən asılıdır. Əgər prostat vəzi xəstədirsə, problemlidirsə, onda insan öz cinsi fəaliyyətində problemlərlə qarşılaşır. Ona görə birinci növbədə onu demək istəyirəm ki, ümumiyyətlə Sibirskə Zdorovye şirkətində olan məhsullar bunun üçündür ki, insan xəstələnməsin. Və maksimum bu məhsullardan istifadə edib, maksimum çalışmalıyıq ki, xəstələnməyək. Çünki xəstələnəndən sonra müalicə almaq çox çətindir. Xüsusilə prostat vəzi ilə bağlıdırsa, xəstələnmiş prostat vəzi xəstəsi olan bir insan çox çətinliklə bərpa edir sağlamlığını. Ona görə maksimum çalışmaq lazımdır ki, əvvəlcədən prostatımızı xəstələndirən amillərdən qaçaq və öz prostatımızı qoruyaq. Birinci, sizə bir neçə prostatımızı təhlükəyə atan amillərdən istəyirəm danışım. Bir neçə amil var ki, o amillər təsir eləyib bizim prostat vəzimizi xəstələndirir. Onlardan biri qəbizlikdir. Əgər bir insan uzun müddət qəbizlik problemi ilə əziyyət çəkirsə, təbii ki, qəbizlik prostatı sıxır, onun içində qan dövranı pozur və normal fəaliyyət göstərməsinin qarşısını alır. İkinci amil, prostat vəzinin xəstələnməsinə səbəb olan ikinci amil oturaq həyatdır. Məsələn, şoförlər, ümumiyyətlə sürücülər, taksi sürücüləri, avtobus sürücüləri, ümumiyyətlə oturaq həyat sürən insanlar, ofislərdə oturanlar, bunlar da prostat vəzi xəstəliyinin riski altında olan insanlardır. Üçüncü amil soyuq dəymələrdir. Ola bilsin, insan elə bir yerdə işləyir ki, orada birbaşa soyuq, yəni soyuqla qarşılaşan, yəni soyuq bir yerdə işləyir. Əgər soyuq bir yerdə işləyirsə, avtomatik prostat vəzi xəstələnəcək. Ayaqları soyuq yerdədirsə, yaxud da su ilə bağlıdırsa, biz yolla gedəndə görürük ki, kimsə avtomoykada işləyir, məsələn, maşın yiyir filan. Həmişə əlləri, ayaqları suyun içindədir. Belə insanların prostat xəstəliyinə düşər olması daha çox ehtimal olunur. Nəmişlik yerlərdə işləyənlər, ayaqları beton üzərində, ayağı beton üzərində. Məsələn, əgər bir insan hansısa ticarət mərkəzində işləyir, bazarda işləyirsə və ayaqları həmişə betonun üzərindədir, oradan ayaqları soyuq çəkirsə, prostat vəzinə birbaşa təsir göstərir. Ondan əlavə bu qrupa daxil eləmək olar namaz qılanları da. Biz bilirik ki, namaz qılanlar
daha çox özür istəyirəm sizdən. Yəni ayaq yolunda daha çox sudan istifadə edirlər və çox vaxtı bu su soyuq olur, xüsusilə qışda. Və belə olanlar, məsələn, dəri zöhrəvi dispanserdə işləyəndə, biz urologiya şöbəsində işləyirdik. Bizim xəstələrimizin çoxu namaz qılanlar idi. Çünki qış olurdu, soyuq su ilə yunurdular, xəstələnirdi prostata, gəlirdilər bizə şikayətə və biz onları müalicə edirdik. Bu üçüncü amil ki, bizim prostatımızı təhlükə altına salır. Üçüncü amil, daha doğrusu dördüncü amil vazdirjeniyidir. Yəni cinsi fəaliyyətdən qalmaq. Əgər bir kişi normal cinsi fəaliyyətlə məşğul deyilsə, onun prostatında durğunluq əmələ gəlir. Prostat biz bildiyimiz kimi vəzdir. Vəzin funksiyası işi şirə ifraz eləməkdir. Bir növ misal üçün izah edeyim. Məsələn, sidik kisəsi dolur. Bizim vəzifəmiz o sidik kisəsini boşaltmaqdır. Yenə dolur, yenə boşaltmaqdır, yenə dolur və beləliklə bizim həyatımız davam edir. Prostat vəzi də vəzdir. O vəzin içinə şirə dolur, o şirə boşalmalıdır. Dolmalıdır, boşalmalıdır və beləliklə bizim həyatımız davam edir. Əgər şirə ora yığılırsa və durğunlaşırsa, boşalmırsa, artıq qan dövranına təsir eləyir və oradakı protoklara, yəni şirənin ifraz edən o kanallarda donub qalır və prostat xəstəliklərini əmələ gətirir. Həmçinin ora daxildir, yəni bizim xəstəliyimizi, prostat vəzimizi riskə atan amillərdən də biri normallaşdırılmamış cinsi həyatdır. Məsələn, necə? Bir insan cinsi əlaqədə olur bir gün, sonra 5 gün, 10 gün, 20 gün buraxır, ondan sonra yenə bir dəfə olur, 3 gün dalbadal olur, sonra yenə də 10 gün cinsi əlaqəsi olmur və beləliklə ninarmir olur, yəni norma çərçivəsində olmayan cinsi fəaliyyət göstərən insanlar prostatında problemlər olur. Və bir sıra, yəni bu əsas tez-tez rast gəlinən xəstəliklərdən, yəni amillərdən biri ki, bizim prostatımıza təsir göstərir, əsasən bunlardır. Ona görə, baxın, yəqin ki, çox görmüsünüz prostat xəstələrini, yəni həyatınızda yəqin ki, çıxıb qabağınıza. Prostat xəstəsi olan daima həkimlərdə olur. O həkim bir də görsünüz kömək eləmir, başqasına gedir, başqasının yanına gedəndə də mən sizə bir şey deyim. Əgər bir insanın prostatında problem varsa, həkim onun mütləq mikroblarını yoxlayır. Hə, kıstaci, prostatit yaradan amillərdən biri də mikrobdur, infeksiyalardır. Mütləq birinci növbədə, çünki həkim fikirləşir ki, bunda prostatit varsa, ehtimal var ki, infeksiya bunun prostatını xəstələndirib. Ona görə birinci növbədə infeksiyasını yoxlayır. Hər dəfə də yeni həkimə getdikcə o həkim deyir ki, ondan qabaq həkimin analizləri mənə maraqlandırmır, mən təzdən səndən analiz götürəcəm. Təzdən analiz götürür, təzdən uziyə göndərir, təzdən barmaq vasitəsilə prostatın müayinə eləyir. Bunlar hamısı həm çoxlu xərc tələb olunan, həm də ki, çox xoşa gəlməz proseduralardır. Ona görə tövsiyə olunur ki, məsləhət görülür ki, siz bu vəziyyətə düşmədən prostatınızı qoruyasınız. Qabaqcadan. Çünki bu vəziyyətə düşəndən sonra insan həqiqətən çox əziyyətlər çəkir. Cinsi sferada problemlərdən əlavə digər problemlər də olur. Dediyim kimi, yəni çoxlu xərcə düşür adam, çoxlu xoşa gəlməz prosedurlardan keçir və s. Nə məsləhət görülür? Birinci növbədə baxaq görək bu problemləri yaradan amillər hansıdır. Dediyim kimi bayaq, birinci amil qəbizlikdir. Yəni bir insanın əgər qəbizliyi varsa, bu insan gec-tez prostat xəstəliyinə tutulacaq. Sadəcə olaraq zaman söhbətidir. Müəyyən bir zamandan sonra bu insanın prostatında ciddi problemlər başlayacaq.
Çıxış yolu nədir? Çıxış yolu bundan ibarətdir ki, öz mədə bağırsağına diqqət eləsin, qulluq eləsin. Mən bir neçə məhsul göstərmək istəyirəm. Birinci növbədə sorbentdir. Bizim mədə bağırsağımızı təmizləyən, toksinlərdən təmizləyən və mədə bağırsağımızı yumuşaldan həzm prosesimizi yaxşılaşdıran məhsuldur. Sorbent. Ondan əlavə, mütləq çay istifadə olunmalıdır ki, qəbizliyin qarşısı alınsın. Çünki qəbizlik həm yemaroy yaradır, həm də ki, prostatımızı xəstələndirir. Onu da qeyd edeyim ki, prostatit xəstəliklərində səbəb olan bir dənə də səbəb amildir. Yemaroydur. Prostatitə səbəb olan xəstəliklərdən, amillərdən biri də gemoroidir. Yəni, bir insanda gemoroid varsa, o deməkdir ki, artıq bunun bağırsağında qan dövrü pozulub və bağırsaq da bağırsağımız düz prostatın yanında yerləşir. Və əgər bağırsaqda ciddi problemlər yaranıbsa, xüsusilə damar, biz bilirik ki, gemoroid damar problemidir. Qan keçiriciliyin pozulmasıdır. Və belə bir problem varsa, düz prostatımızın yanında belə bir hadisə baş verirsə, o deməkdir ki, o bizim prostatımıza da təsir edəcək. Mütləq, kimin ki prostat qəbizliyi var, o insan mütləq qəbizliyinə bir çarə eləməlidir. Əks təqdirdə prostatit xəstəliyinə tutulacaq. Bu bir. İkincisi, demək ikincisi, ikinci amil oturaq həyat tərziyidir. Biz burada yazmışıq, qeyd eləmişik. Oturaq həyat tərzi. Əgər bir insan, məsələn, elə bir yerdə işləyir ki, işi ancaq oturmaqla keçir, məsəl üçün kabinetdə işləyir, hər hansı bir dövlət və vəzifədə oturub, müəllimdir, pastayanda kabinetdə oturur, oturaqdır, yaxud avtobusda işləyir, sürücüdür, taksidə filan. Belə bir insanın da yenə də gemoroy xəstəliyinə tutulma ehtimalı var və prostatit xəstəliyinə, prostatitə tutulma ehtimalı var. Belə insanlar da gərək profilaktik olaraq aktiv, bir neçə saat aktiv bir vaxt keçirməlidirlər. Məsəl üçün, qaçmalıdırlar ya velosiped sürməlidirlər ya hər hansı bir idmanla məşğul olub, kiçik taz nahiyəsində qan dövranını biraz aktivləşdirməlidirlər. Əks təqdirdə prostatit xəstəliyi, gemoroid da eyni zamanda o insanda yaranacaq. Üçüncü amil soyuq dəymələrdir. Əgər bir insan, baxın, kimsə bizim yanımıza dəri zöhrəvi dispanserinə prostatit xəstəliyi ilə gəlirdisə və biz başa düşürdüksə, gündə soyuq dəymədir, biz onu müalicə eləmirdik. Deyirdik ki, əgər sən bu amili aradan qaldırmasan, biz səni müalicə eləməyəcəyik. Yəni, əgər sən soyuq yerdə işləyirsənsə, ya oradan çıxmalısan, ya məsələn, əyni belə geyinməlisən ki, sənə soyuq dəyməsin. Namaz qılandısa, biz ona tapşırırdıq ki, məsələn, isti su ilə yuyunmalısan, soyuq suyu bundan sonra qəti olaraq yığışdır və özünü soyuqdan qorumalıdır. Dördüncü amil. Qeyri-regular cinsi həyat. Qeyri-regular cinsi həyat yaşayırsa, normal çərçivəsində cinsi həyatda yaşanmırsa bu insanın, yenə də bu insanı düzdür, müalicə eləyirdik, amma yenə də tapşırırdıq ki, əgər bu davam eləsə, sən uzun müddət çox vaxt keçməyəcək ki, yenə bizim qapımızı döyəcəksən, eyni problemlə bağlı, yenə də bizə müraciət eləyəcəksən. Beşinci amil infeksiyalardır. Təbii ki, əgər bir insan haradasa kiminləsə, məsələn, cinsi həyat yaşayıb və o qadından xəstəlik tutubsa və bu xəstəlik artıq gedib prostatda oturubsa, yəni o qədər inkişaf eləyib ki, qalxıb üzü yuxarı və prostata doğru, silik kisəsində prostata doğru qalxıbsa və prostatda oturubsa artıq biraz çəkinmiş olur. Və bunun da burada ciddi antibiotik müalicəsi tələb olunur. Fuad müəllim, vurğulayım ki, bu infeksiya məsələlərində insanlar fikirləşir ki, bəzən ancaq, üzr istəyirəm, cinsi əlaqə zamanı keçə bilir o xəstəliklər.
Ну, elə mikroblar var ki, не обязательно cinsə əlaqə ilə keçsin. Adıca bir dənizə gedəndə orada da hansı bir mikrob düşə bilər və yaxud nə bilim hansı bir natəmiz bir yerdə oturanda düşə bilər və yaxud hansı bir lazım olmayan meyvə ya və yaxud göyərti yeyəndə hansısa bir parazitlər düşə bilər ki, bu da infeksiya verə bilər. Yəni heç kəs fikirləşməsin ki, mən tərtəmizəm, məndə heç bir şey ola bilməz. Bu 90% bu dəqiqə insanlarda, kişilərdə, oğlanlarda infeksiyalar var, bakteriyalar var. Bəli, ola bilər məsələn, xəstə bir insanın dəsmalı ilə əgər insan silinsə, o xəstəlik keçə bilər. Ondan sonra, yəni natəmiz bir yerdə xəstə bir insan oturduğu yerdə bir insan oturarsa, təbii ki, paltarsız nəzərdə tuturam, yəni baseynlərdə, hamamlarda bu kimi yerlərdə. Yenə də o infeksiyanı tutmaq mümkündür. 5-ci amil infeksiyalar idi, 6-cı amil nə idi? Gemoroy. Bayaq dediyim kimi, yəni əgər bir insanın gemoroyu varsa, gemoroy birbaşa prostatitin yaranmasına səbəb olan amillərdən biridir. İndi fərz eləyək ki, düzdür, indi kimin ki prostatiti yoxdur və yaxud da təzə-təzə nəsə narahatçılıqları var, o insanlar biz sadaladığımız amilləri özündə tapıb, onları özündən uzaqlaşdıraraq özünü qoruya bilər. Amma ola bilsin ki, kimsə artıq xəstədir. Artıq xəstədir, prostatit tutub, əziyyət verir, çətinlik verir. Onu da qeyd edeyim ki, prostatitin simptomları nədir? Göbəkdən aşağı CD kisəsi nahiyəsində kəsici ağrılar olur. Elə bil ki, bir növ bıçaq salıb çıxardırlar. Ondan əlavə, biraz inkişaf eləyəndə, çox üzr istəyirəm, insanın, kişinin xəyalarına da ağrı verir. Paisnitsa nahiyəsində, bel nahiyəsində verir ağrısını. Mən sizə bir dənə misal çəkim, mənim bir dostum var. Kineziologdur, bilmirəm, bilirsiniz kineziolog nə deməkdir. Kineziolog onurğa ilə məşğul olan həkimdir, onurğa problemləri ilə. Bu yaxınlarda söhbət elədik, mənə dedi ki, bir xəstə gəldi deyir, mənə dedi ki, onba nahiyəsində, paisnitsa nahiyəmdə ağrı var. Mən də bir baxdım, gördüm ki, bunun onurğasında heç bir problem yoxdur. Başa düşdüm ki, bu başqa bir ağrıdır. Hər ehtimala deyir, göndərdim onu, prostat uzisinə yoxladılar. Çıxdı ki, prostatında bir problem varmış və o prostat ağrısı vururmuş paisnitsa nahiyəsində. Ondan əlavə, cinsi zəifliklər yaranır, erkən boşalmalar yaranır və s. Yəni, müəyyən cinsi problemlər yaranır prostatit olanda. İndi fərz eləyək ki, insan özünü müayənə eləyir, başa düşür ki, artıq prostatit xəstəliyinə düçar olur. Bu insan nə eləməlidir? Demək, müalicə. Hansı formada olmalıdır? Birinci növbədə prostatit o deməkdir ki, prostatda qan dövranı pozğunluğu var. Prostatın içində çoxlu sayda nerv nevalonkalar, necə Azərbaycan dedilər, nervlər daha çoxdur. Necə ki, deyilər, məsələn, qaraciyər insan ancaq ciroz olanda hiss eləyir qaraciyərində axını, yoxsa hiss eləməyəcək. Nəyə görə? Çünki sinirlər azdır qaraciyər. Prostatda əksinədir. Sinirlər, çünki çox həssas bir orqandır və çox həssas bir funksiya icra eləyir. Ona görə də sinirlər prostatda çoxdur. Və hətta mən sizə deyərdim ki, bəzən ola bilər ki, insan gün ərzində elə bir stres keçirdə bilər ki, sinirlərinə təsir eləyəcək, elə bir stres keçirdə bilər ki, o birbaşa prostatda özünün əksini göstərir və o gün artıq insan cinsi fəaliyyətində də zəiflik hiss eləyə bilər. Yəni, bu qədər sinir sistemi prostatda təsir göstərir. Ümumiyyətlə, 7-ci ilə vurgulamaq olar ki, 7-ci əsas da prostatın problemlərindən biri də elə sinir sistemi, nervna sistemi. Yəni, bir insan ki, stres keçirdibsə uşaq vaxtı və yaxud elə böyüklüyün özündə, Allah hər ağrısın, hansısa bir avariya düşüb, hansısa bir dalaşmalara düşüb, ya həyatında böyük bir streslər olubsa, o birbaşa
demək olar ki, prostata da təsir edir. Və bəzən bizə çox insanlar bu dəqiqə müraciət edirlər, çünki həkimlərə əslində çox etibar eləmirlər. Niyə? Çünki elə həkimə getməklə az qalır aparsın, maşının satsın ki, canın qutara bilsin. Elə bir dənə içəri girməklə o başa düşür ki, girdi 50 manat məsələn ödəniş eləyəcək, sonra bunu bir 2-3 dənə aparata göndərəcəklər. Bu adam məsələn 2-3 dənə aparata, 2-3 dənə analiz gəlib çıxacaq 1000 manata. Və hər 10 gündən bir bunu davam elətdirəcəklər o adama. Elə nələr yazılacaq, elə o sonranın söhbətidir. Yəni, əməlli başlı bir dənə Mercedes pulu qoyurlar, ortada da bir nəticə gəlmir. Çünki çox insanlar gəlir, bu dəqiqə mənə müraciət edirlər, bizə müraciət edirlər ki, bəs Vüqar müəllim, cavan adamlar deyə, belə yaşlı adamlar qoy qırağa, 25-30 yaşında bir insanlar, 35 yaşında insanlar gəlirlər ki, cinsi zəifliyimiz var, əsəblərimiz yerində deyil, filan, filan, filan. Demək, otururuq bu adamlarla əməlli başlı söhbət edib, nəticədə bunun nəticəsini ortaya çıxarırıq ki, nəyə görə bunun prostatında problem var və ya nəyə görə bunlarda halsızlıq, zəifliyi, cinsi zəifliklər var. Əksəriyyətində də 90%-də da görürsün ki, nervin sistemada problem olur. 90% insanlarda. Ondan əlavə o nervin sistemi onlara elə pis təsir edir ki, bundan sonra bu insanlar qorxaqlıq əmələ gəlməyə başlayır bu insanda. Kompleks yaranır. İstəyir qadına tərəf olsun, istəyir həyata tərəf olsun. Başa düşürsən ki, bunun vəziyyəti pisləşir. Bu bir. Fuad müəllimizə azə versəm də biraz. Demək, ən əsas məsələ odur ki, hər bir insan danışanda deyir ki, mən uşaqlarımı çox istəyirəm, mən ailəmi çox istəyirəm. Bu kişi belə olmalıdır da, yəni öz ailəsinə, öz uşağına fikir verməlidir. Ancaq özünə də fikir vermir, mütləq. Bir insan əgər gedir 8 saat, 10 saat, 12 saat, harada gəldi işləyirsə və canına pul xərcləmirsə, bu normal bir şey deyil. Keçən dəfə mən dedim, biraz dedilər ki, çox deyirsən, ancaq uzun deyirəm. Nə tər ola bilər axı, bir kişi xeylağı günə 3 manat, 6 manat sigaretə pul xərcləyə bilər, orta hesablamı ilə ayda 150 manat sigaretə pul xərcləyə bilir, ancaq ayda özünə 50 manat, məsələn, hansısa bir minerallara, vitaminlərə xərcləmir. Bu normaldır mı? Normal deyil axı. Əgər bir insan cavan vaxtından, məsələn, 25 yaşından sonra, hətta ondan da əvvəl, başlasa gündə 1 manat, 2 manat özünə pul xərcləməyə, yəni, məsələn, sinkla qidalansa, B kompleksi ilə qidalansa vitaminlərdən, selenla, orqanizmi ildə, məsələn, 3 dəfə, 4 dəfə oksigen eləsə, əsəblərə aid maqnitsə, valeriyanitsə və s. Bu insanlar ömrün uzatmağa başlayır və sağlam olmağa başlayırlar. Sibirski Zdarovya şükür Allaha ki, bizim kampaniya bütün şəraitləri yaradıb insanlar üçün. Təkcə kişilər üçün yox, həm də qadınlar üçün. Yəni, bizim elə bir məhsullarımız var, məsələn, cink. Mənim ən sevdiyim məhsuldur bu. Deyim ki, Sibirski Zdarovya'da kişilərə aid, belə deyək də, ən vacib olan məhsullardan biri budur, cinkdir. Niyə? Çünki cink immuniteti qaldırır birinci növbədə. İkinci növbədə adama kişilərdə testosteron səviyyəsini qaldırır. Yəni, bu yaxınlarda mən özüm analiz vermişəm. Normal ən yuxarı dozirovka kişilərdə 45-7 yoxsa 46% olmalıydı. 46% olmalıydı. Mən bir ay gün ərzində 6 dənə, 9 dənə cink içməyə başladım. Yəni, usilinli dozirovka ilə, belə deyək, bizim cinkımızı. Və getdim, analiz verdim, şokda eduğamız. 52% çıxmışdı testosteron, yəni artıqlaması ilə. Ona görə fikir verdim ki, saçlarımın tökülməsi dayandı. Bəzi problemlər var idi ki, həm əsəblə bağlı, həm cinsi problemlərdən əlaqədar. Gördüm, onlar da hamısı getməyə başladı. Və bu günləri bütün kişilərə, hətta bütün oğlanlara məsləhət görəm ki, cinkitsinlər. Əgər axıra kimi, yəni Allah nə qədər ömür veribsə, sağlam qalmaq istəyirsinizsə, bu günləri kişi testosterona möhtacdır. Testosteronunuzu artırın mütləq. Gedib o sigaret alıb çəkməkdənsə, yaxşı, 15 manatdır cəmi, 60 dənə deyisində. Yəni 10 gün, 15 gün bunun bir karokkasını çəbilərsiniz. 2 karokkasız, 1 ay bəsiniz. Cavan adamlara bir karokkası ilə 1 ay bəsiniz. Məsləhətdir, yəni çinkitəsiniz, sonra
bizim belə bir təzə məhsulumuz gəlib. Yoxan bey jənşən adlanır. Yoxan bey demək ağacdır, ağacın qabığıdır. Bir zamanlar olub ki, axotniklar məsələn çıxırdılar, belə deyək də, axotya çıxanda bu ağacın qabığından yiyərmişlər. Niyə? Çünki o adamda qəribə toxluq hissi yaradırmış, enerjini artırırmış. Ondan əlavə də cinsi əlaqə zamanı güc verərmiş, həvəs verərmiş adama. Bu məhsulun içərisində yoxənbə var, plus jənşən var. Jənşən də bilirsiniz də, yəqin ki, eşitmişsiniz. Jənşən eleksir molodisi sayılır, cavanlıq mənbəyidir. Enerji verər adama, güc verər adama, adamın dərisini qəşəng saxlayar, saçlarını qəşəng saxlayar, gün ərzində bunu sıvı olarsan. Yəni bu məhsulu bütün kişilərə bu dəqiqə məsləhət görürəm ki, sinkla yoxan bir jənşini içsinlər. Mütləq, mütləq. Və prostata da çox gözəl təsir edir. Belə deyək də, həm həvəsi artırır, həm enerjini çoxaldır, həm də ki, adamda belə deyək, güc verir adama. Hər tərəfli. Yəni, məsələn, idman eləmək istəyirsənsə, içkinə bundan. Arıqlamaq istəyirsənsə, içkinə bundan. Piyləri də qəşən gəridir, onu bilin. Və bir şey deyim ki, əsəblərə aid, onsuz da bizdə məhsullarımız çoxdur. Məsələn, beyinlə əlaqədər kimdə, məsələn, baş ağrıları varsa, nerv sisteması narahatdırsa, mütləq sinfravital içsin, iki içsin və ondan əlavə də ki, keçən dəfə Elxan müəllim də vurğuladı ki, Neyravision adlı bir produktumuz var ki, onun tərkibində ən güclü konsentrasiyada olan balıq yağının DQ-sı var. Ona görə də müstəlaq məsləhətdir ki, ondan da içəsiniz. Məhsullardan çox danışmaq istəmirəm, çünki biz başa düşürük ki, əgər biz qidalanmasıq, biz sağlam olmayacaq. Əgər bu günləri, məsələn, bir insan desir ki, ona təbii yolla sən gərək energetik kimi özü üçün düzəldəsən, o məcbur olur, gedir, misal üçün, bal alır, o da yaxşı bal tapa bilsə elə. Sonra qoz, fındıq, kişmiş, məsələn, belə deyək ki, görürsünüz burada, boranı tumudur ki, çınqdan zəngindir. Ancaq bunu mən saymışam, gün ərzində gərək bir 7-8 maddıq, 10 maddıq yiyəsən ki, çınqın tərkibində, bir kapsulunda olan tərkibin gücü olsun onda. Ona görə də elə məsləhət ki, neçin özümü yoram, elə bir dənə kapsul içirəm, hər şey var da onun içində, düzdür. Həm ucuz başa gəlir, ikincisi də ki, heç bu aldığımız qozlar, fındıqlar, boranı yağları, boranı tumları bilinmir hansı şəraitdə təmizləyiblər onu, hansı şəraitdə böyüdüblər, hansı şəraitdə ona qurudurlar, filan filan. Düzdür mü? Mən arxayınam ki, bizim kampaniyanın alimləri lazım olan səviyyədə onu hamısını eləyirlər. Və bu günləri sizlərə də məsləhət görürəm ki, sağlam, qüvvətli, güclü olmaq istəyirsinizsə, mütləq bizim məhsullardan qidalanmalısınız. Heç kəs deməsin ki, məndə hər şey yaxşıdır, məndə hər şey superdir, mən belə güclüyəm, mən belə nə bilim ağıllıyam, mən nə bilim beləyəm. 5 dəqiqə söhbət edəndən sonra mən görürəm ki, o adamların nə qədər problemləri var zamanında. Məsələn, birindən soruşursan ki, sənin qəbzun var, mədə bağırsaq, onu necə işləyir? Bir əla, hər şey yaxşıdır. 3 dəqiqə söhbət edəndən sonra görürsən ki, bu adam 2 gündən bir ayaqlarına gedir, bu ayaqlarına gedir. Və yaxud bir az söhbət etsən, görürsən ki, bu adam gecə atası 2 dəvə siqiyə durulmuş. Bunlar hamısı nə deməkdir? Mədə bağırsağın pozulmağı, immunitetin zəifləməyi, mikrofloran pozulmağı, prostatın pozulmağı, düzdür mü? Vaxtında prostatına nəzarət eləməyən kişilər mütləq bir önkü sizi adenoma gözləyir, mütləq. Əgər bu günləri kimsə mənə qulaq asır və hansısa bir əlamətləri varsa, 100-ü dərəcədə onlar, məsələn, həvəssizlik, məsələn, zəiflik, məsələn, gecə sidiyə 3 dəfə, 2 dəfə durmaq, məsələn, sidiyə gedən zaman haçalanmaq sidiyin, ağrılar, erkən boşalmalar, bilin ki, əgər siz bu günləri bunun üstünə düşməsiniz, təbii yolla ancaq onu bilin eləmək lazımdır bunu, bilən adamla. Və bilin ki, sizi mütləq adenoma gözləyir. Adenoma da bilirsiniz də nə demək. Yəni, birbaşa getdim. Şiş. Prostat şiş. Bəli, gedirsən o dünyaya.
özdə əziyyət. Ona görə məsləhətdir ki, müraciət edin, 100% narahat olmayın, hər şey super olacaq, hər şey yaxşı olacaq. Bəzi şeylər var ki, nəyə görə mən dedim bugünlər ancaq kişilər burada iştirak eləsin ki, kişilər utanmasınlar, nə sualları var versinlər. Biz də bir təcrübəli bir insan kimi məsləhətlərimizi verəcəyik. Lazım olsa lap görüşəcəyik, başa salacaq hər şey, nəyə inənmək lazımdır. Məhsullardan çox danışmaq istəmirəm. Kampaniyanın bütün şəraitləri, bütün məhsullar yaradıq biz üçün. Və buna görə də indi Fuad Bey, yaxşı olar ki, kimin nə sualı var, versin bizə. Olar mı? Kimin nə sözü, nə sualı varsa, mütləq müraciət edin. Gözləyirik. Baxın, görürüm. Məsələ bəlkəm nəsə göndəriblər bizə. Və yaxud o, və yaxud. Elə ki, bir mesaj zadı yoxdur, sualı olan yoxdur. Qadın yoxdur burada, narahat olmuyor. Qadın, belə deyək də, qadınların telefonu ilə daxil olurlar. Kişilər də hə, narahat olmuyor. Kimin nə sualı varsa versin. Gözləyirik. Utanmıyorum, çəkinmiyorum. Salam aleyküm, Vüqar müəllim. Aleyküm salam. Görsən, Boran tonu yiyirəm. Görsən, Buluşacağım. Buluşacağım. Çekin da, bu bilirsiniz de. Vüqar müəllim, biraz bu erken boşalma məsələsindən danışın. Bu dəqiqə kişilərin 99%-ında bu problem var. Və maraqlısı burasıdır ki, yəni bu erken boşalmanı heç bir dərmanlarla, hətta deyirlər ki, bəzi bu bioloji qida əlavələrlə də sağaltmaq mümkün deyil. Bu biraz psixologiyaya aid məsələdir. Bir də açıqlama verərdik buna. Hasta xəstəvində klevo tuda zvirnulsa. Düzdür, bu dəqiqə belə deyək ki, bəlkə 90% insanlarda bu var, kişilərdə var. Hətta mən sizə deyim ki, bu xəstəlik deyimmi, bu problem çox cavanlaşıb. Yəni, məsələn, yanımıza 20 yaşında, 22 yaşında, 25 yaşında yaşlıları demirəm, cavan adamlar müraciət edir ki, mən belə şoka düşünürəm ki, bu problemlər qabaq məsələn 40-dan, 50-dən sonra başlanırdı da, indi tez başlanmağa başlayıb. Müxtəlif səbəblər ola bilər, Elxan mənim ki, sən də vurğulamışdı. Əsəblərlə bağlı ola bilər, streslə bağlı ola bilər və prostatın özü ilə də bağlı ola bilər. Hər bir insan özü öz həkimi olmalıdır. Yəni, özünü hamıdan yaxşı tanıyır. Məsələn, tanıyır ki, bu adamın gücü nə qədərdir? Bu adam tanıyır ki, məsələn, bunun əsəbləri necədir? Bu adam tanıyır ki, bunun mədə bağırsağı necə işləyir? Birinci növbədə bizlər həmişə mədə bağırsağı düzəldirir. Parazitləri təmizlənməlidir mütləq. Şulaqlar, toksinlər, bunlar hamısı təmizlənməlidir. Bu bir. İkinci növbədə həmin adamlara kurslar yazacaq biz. Məsələn, çinqdir, o problemdə çox güclüdür. Və yaxud bəzi şeylər var ki, beyinlə əlaqədar olduğuna görə, yəni əsəblərlə əlaqədar olduğuna görə Neurovision kimi produktu və yaxud Synchravital kimi produktu, Ginkgo Biloba kimi məhsulları biz əlavə edirik. Ondan əlavə də ki, Jenşen özü də yaxşıdır bu problemdə, ancaq jenşenə mütləq çinqlə qatmaq lazımdır. Bilin ki, əgər siz jenşeni tək içməyə başlasınız, jenşen cinsi həvəsi artırır adamda. Çox sürətlə həvəsi artırır. Və o həvəs artdığına görə də tez boşalmalar əmələ gəlir insanda. Ona görə də mütləq yaxşı olar ki, əgər yoxan bir jenşen içirsinizsə, yanında çinq olsun. Bunlar ikisi bir yerdə olanda belə deyək ki, iki qardaşdırlar. Bunları bir-birindən ayırmaq olmaz. Əgər bunların ikisini bir yerdə eləsiniz, çox super effekt görəcəksiniz. Ancaq yenə də baxmaq lazımdır. Bu adamın stresi varmı, bu adamın əsəbləri yerindədirmi, bu adam, məsələn, mədə bağırsağı necə işləyib. Yəni, bunu siz mütləq şəkildə gərək konsultasiya edəsiniz. Narahat olmayın, bizim konsultasiyalarımız pulsuzdur. Hər biriniz müraciət edə bilərsiniz bura. Və mənim o barədə çox pasiyentim var, uşaqlar bilirlər. Şükür Allaha da ki, 99%-ında yaxşı nəticələrimizdə və belə super nəticələrimiz var. Belə, başqa kimin nə sözü, nə sualı? Mən sənə salam olunmaq istəyirsən bu barədə.
Ben Şahin müəllimin sualına istəyirəm bir şey əlavə edeyim. Demək Şahin, təkcə erkən boşalmalar təkcə sinirlə bağlı deyil. Bəli, sinirlə də bağlı ola bilər. Mən bayaq dediyim kimi, yəni, bəl mənim vurğuladı ki, stres əgər keçirdirsə bir insan, stres gərginliyi varsa, o gərginlik, ümumi əsəb gərginliyi prostatada özünü əks etdirir, göstərir. Və bu da səbəb olur ki, sinir oyanıqlı yani olur. Yəni, yemin etsin, bir час, şubana na 3 saniye rastlanılır. Erkən boşalma olur. Amma bu bir, bir səbəbdir. Digər səbəb də digər xəstəliklərdir. Yəni, məsələn, soyuq dəymə, əgər prostatda soyuq dəyibsə, iltihablaşıbsa, artıq bu iltihablı prostatda yenə də sinir qıcıqlanma yaranır, həssaslıq artır və həssaslığı çox olan kişi tez boşalır. Ona görə də təkcə onu sinirlə bağlamaq düzgün deyil. Tamamin yoxdur burada. Bir də onu demək istəyərdim ki, birinci növbədə qan dövranını aktivləşdirmək lazımdır. Qan dövranını aktivləşdirmək üçün omega-3 yağı qoymur qanı qatılaşsın. Və qanı yəni yumuşaldır və qan dövranını yaxşılaşdırır. Ondan əlavə Ginkgo biloba eyni zamanda ən xırda damarlarda qanın keçiciliyini yaxşılaşdırır və eyni zamanda prostatada yaxşı müsbət təsir göstərir. Birinci mərhələdə bu olmalıdır. İkinci mərhələdə prostatı qidalandırmaq lazımdır. Yəni müəyyən maddələr var ki, prostat onlarla qidalanır və onların başında sink diyanır. Yadınızda saxlayın, prostatın qidalanması birbaşa sink alır. Sink de ondan sonra yani, silindir. Yəni, mən bağışlayın, görsünüz qoz. Qozun özündə də sink var. Ancaq bilin ki, siz Sibiski Darovyan kapsulasının sinkinin gücünü almaq üçün bəlkə də bir 300 gram gərək qoz yiyəsiniz bir dəfəyə. O nə maddi tərəfdən adama sərf eləmək, nə də ki, nə qədər yemək olur. Yemək olmuram, istəsin də yiyə bilmirsən. Bir şey adam çox yiyəndə bezir, tez bezir. Ondan əlavə vitaminlərdir. Ümumi orqanizmə vitamin olduğu, lazım olduğu kimi prostata vitamin lazımdır. Əsasən bu məhsullar. Yəni, bayaq dediyim kimi, çalışmaq lazımdır ki, birinci növbədə, baxın, mən bayaq baxdım, qrupda yazıblar ki, mən məsələn filan kəsmə dedim, gir uzuma, maraqlı mövzu olacaq prostatla bağlı. O isə dedi ki, yox, mənim prostatla bağlı problemim yoxdur, ona görə mən uzuma girmək istəmirəm. Bilin ki, prostatla bağlı əgər problem yoxdursa, o deməkdir ki, biz insana, biz prostatımızı qorumalıyıq. Lazım deyil ki, xəstə olaq ki, öz orqanizmimizi qoruyaq. Xəstələnmədən qorumaq lazımdır. Birinci növbədə bu amillər ki, biz qeyd eləmişik onları, o amillərdən, xəstələndirən amillərdən qaçmaq lazımdır. İkinci növbədə prostatı, prostatı qidalandırmaq lazımdır. Sinklə, selenlə və ümumiyyətlə vitaminlərlə və çalışmaq lazımdır ki, qan dövranı, qan qatılaşmasın, qan dövranı yaxşı olsun ki, bütün orqanizm fəaliyyət göstərə bilsin, o cümlədən də prostat vəzi. Başqa bir sualımız varsa verin, yoxdursa bugünkü mövzumuzu yekunlaşdıraq. Kimsə sual verəcək? Sual deyilməmsin. Bilin, tut baxın, gəlin kimlər var, kimlər yox. Yaxşı, qardaşlar. Bir şey də demək istəyirəm ki, valideynlərə, yəni atalara aiddir. Bizim millət həmişə güclü, qeyrətli, çox, necə deyim, hörmətli millət olub həmişə. Ancaq axır vaxtlar bizim oğlanlarda, kişilərdə o barədə zəifli əmələ gəlməyə başlayıb. Bu da bilirsiniz nədən irəli gəlir. Düzdür, psixoloji tərəflər də var. Ancaq bizim yeməklərdən də bunlar baş verməyə başlayır. Məsələn, mən bir sağlamlıq üzrə mütəxəssis olaraq sizə bunu vurğulamaq istəyirəm ki, yeməklərinizdə fikirləyin.
Yəni, məsələn, mağazindən alınan toyuqlar ki var, onları yemiyor. Ac qalın yemiyor. Çünki onlara spesiali jenski qarmınlara aid olan iğnələr vururlar. Ki onlar çox yumurtasınlar və yaxud tez şişib böyüksünlər. Və bunlar imina impotensiyaya gətirib çıxardır kişiləri. Yəni bu günləri siz uşaqlarınızı başlamışsınız mağazin toyuqları ilə istəyir halal olsun, istəyir haram olsun, fərqi yoxdur. Onlarla qidalandırmağa başlamışsınızsa, bilin ki, mütləq sizin uşaqlarınızda problemlər yaranmağa başlayacaq. Ona görə bu günləri o toyuqları qoyun qırağa və yaxud başqa bir yeməklərin hansında ki, jənski qarmonlar var, onları uzaqlaşdırmaq lazım. Belə adi onun özündə. Bu günləri məsləhətdir ki, kiçik elaqları və yaxud cavan oğlanlar diri beçə alıb yesinlər. Başa düşürəm, biraz baha başa gəlir, ancaq canınıza dəyər bunu eləməyə. Yəni, xoruz əti yiyin, beçə əti yiyin, cavan quzu əti yiyin. Çünki qalanlarının hamısı